Aldı. Qarabağda müharibə anonsu Putin İrəvana son tapşırığı verdi. Son hadisələrdən belə aydın olur ki, Fərux kəndinin və yüksəkliyinin hərbçilərimiz tərəfindən nəzarətə götürülməsi tək ermənilərin iç üzü, hansı xislətin sahibi olduqlarını insanlığa qarşı törətdikləri vəhşiliyin, qətliamın, soyqırımın üstünə açmadı. Eyni zamanda rəsmi Moskvanın da müttəfiq elan etdiyi ölkəyə qarşı xəyanətinə güzgü saldı. Yaranan bu gərginlik fonunda Ermənistan Başnazirinin Azərbaycanın martın əvvəllərində təqdim etdiyi 5 maddəli sülh paketi ilə bağlı dəyişməz ritorikasından çıxış etməsi ona bunu söylətdirən var iddialarını artırdı. Amma Bakının bu təzyiq qarşısında bir addım belə geri çəkilməməsi qarşı tərəflərdə bir xas bir həyəcana səbəb olmağa başlayıb. Erməni kartından uzun illər Azərbaycana qarşı istifadə etməyə alışan havadarları bugün də eyni ssenaridən çıxış edərək rəsmi Bakının dalana dirəyəcəyini düşünsələr də